Salam əziz xanımlar, bugün sizlərə baxın, Fabrikdən özüm üçün sifariş elədiyim bu palantin şərf haqqında danışmaq istəyirəm. 200-lü şərfli, çox qəşəngdir. Artikul kodu 600-472-dir. Uzunluğu 180 cm-dir, eni isə 60 cm-dir. Çox gözəl materialı var. 30% polyesterdir. Çox gözəl aksesuar kimi. Siz bunu alıb özünüz üçün istifadə edə bilərsiniz. Mən çox bəyəndim. Sizlərə də məsləhət görürəm. İnanıram ki, hər kəs alıb bəyənəcək. Hal-hazırki kataloqumuzun yeni məhsuludur.